Sözlər Azərbaycan Respublikasının əməkdar jurnalisti Salahəddin Quliyevindir. Yazır ki, Şərqin günəşidir sübhün azanı, Əlinin qılıncı Cəmşidin canı, Doğu da, batı da yaxşı tanıdı şöhrəti dünyanı, Bürdü Ərdoğan. Könüllər Fatihi ürəklər şahı, Şöhrəti obalar, ölkələr aşır. Bütün Türkiyənin arxa pənahı, ümid çırağıdır, pirdi Ərdoğan. Görək, o birisi xanəsində nədir? Müdrik filosofdur, adil hökmdar. Bəhsə girə bilməz Dara İskəndər. Heç yerdə tapmazsan belə cəngavər. Qovğa meydanında şirdi Ərdoğan. Görək, sözünün axırıncı məzmunu nə məzmunda deyir? Biz deyək, kefiniz dur olsun. Thank you.
tökülsün bəd gözlər dəyməsin ona. Namət qılınçları qayıtsın qına. Turanda işini çatdırsın sona. Hələ açılmamış sirdi Erdoğan. Qovğa meydanında şirdi Erdoğan. Allah şairimizə uzun ömür can sağlığı versin. Sağ olun.